Səhərlər günümə mütləq bir stəkan ılıq su ilə başlayıram. Mütləq ondan 20 dəqiqə sonra yeməyimi yeyirəm. Hüseynin səhər yeməyidir. Burada əslində kökərdən heç nə yoxdur. Çox görsənsə belə. Yəni hamısı normal qidalar. Sadəcə uşağın qidalanması üçün çox şey var. Belə bir şey. Səhər yuxudan oyananda bugün hardasa bir saat yarım oynamışıq. Saat yarım oynadı. Əslində yuxusunun vaxtına az qalıb. Ona görə otaq-otaq gəzdirirəm ki, işlərimi görüm. Sonra bunu yatızdıraram. Ay cici. Görürsünüz bacınız sizə hər şey baş salır. Baxın bu formada. Yarısını yığdıq. Təbii ki, yığanda da, bunları eləyəndə də Həsənlə min bir cür arxa planda oyun oynayıram. Nə bilim, ay gıcı, bıcı, bəli bax, şirin, ay cici falan belə sözlər ki, qalsın. So, indi bunu atacağım o tərəfə, bununla şəxsən düzəldəcəm. Belə. Həm o yer dəyişdirir deyə maraqlı yerlər görür. Həm də ki, mən işlərimi görürəm. Dünən mənə söz verəndən elə bilən biraz yaxşı uşaq olmuşsan, hə? Dünən söz verəndən. Nəsə xoşuma gəlirsən. Düz Hüseynin otağını səliqəyə salmışam, amma digər koridor filan bu gün Hüseynin özü ev günüdür. Onda daha da dağınıq olur hər yer. Buradan ipdən yığılan paltarlar qalıb. Bəbəşi yatızdırdım. İndi bunları səliqəyə salacağam. Mətbəxdə də qablar filan var. Onları da yumalıyam. Marjinin ayaqqabısını sifariş vermişdim. Bu firmanı çox bəyənirəm. Çox keyfiyyətli olur. Məndə bunun bir ayaqqabısı var idi. Deyim ki, 2-3 il getdi də o dərəcədə. İndi təzə gəlib bir dənə sizə göstərəm. Ara öyündür. Adətən almanı belə qəşəng eləyirəm. Hələ bundan da qəşəng eləyirəm. Bu qabıqlı olan mənimdir. Qabıqsız olan Hüseynindir. Ki belə yaxşı yeyə bilsin də. Ara öyündə bundan eləyirəm. Elə xoşum gəlir bundan. Çox yaxşı aparatdır da. Günorta gedəcək alış-verişə. Ona görə indi həm qabları yumalıyam, həm də nə lazımdırsa burada yazıram. Gedib orada çətinlik çəkməyim. İndi qab yuya qoymuşam bunu ki, ağlıma gəldikcə yazım. Bütün otaqları səliqəyə saldım. Siyahını amma tam yazıb bitirə bilmədim. Çünki bunu ay ərzində yazmalıydım. Yəni nə bitibsə. Amma hər bir şey bitirdim. Bəbəşin sumkasını hazırlamışam. Evi də səliqəli qoyuram ki, gələndə rahat yerləşdirə bilim aldıqlarımı. Bəbəşə nə lazımdır qoymuşam. Bəbəş burada yatıb. Mən gedənə qədər yuxunu götürsün ki, orada ağlayıb narazılıq eləməsin. Qalan bütün hər yeri səliqəyə salmışam. Paltarımı qoymuşam. Buralar da səliqəli. Bir dənə çay içəcəm. Çünki ara öynümün vaxtıdır. Açıq rəngli çay içirəm. Ara öynün vaxtına yarım saat qalıb çıxacam deyə tez içim dedim. Evdən çıxıram. Sportivinin necə durur onu sizə göstərmək istəyirəm. Belə. Görürsünüz deyin. Bəbişi hazırladım. Bejini falan dəyişdim. Yenə təkrar dəyişdim ki, narahat olmasa yolda. Bütün əşyalarını götürdüm. Əvvəllər bir dənə canım var idi. Götürüb çıxırdım. İndi bəbəşin nə bilim butulkası, soskası, ədyalı, paltarı, o qədər şey var ki. Salam dəyərli izləyicilərim, necəsiniz? Ümid edirəm ki, hər biriniz yaxşısınız. Məni soruşacaq olsanız, mən yaxşıyam, şükür Allaha. Bu videonu da sizə çoxdandan çəkmişəm yenə də və montaj eləməyə yenə də vaxtım olmayıb ki, bir səssiz bir yer olsun, montaj eləyim. Ona görə deyirəm, axşam o yatmayanlar ki var, analar ki var, bütün işlərini bitirdi, sonra yatır. Yəni uşaqlar yatandan sonra yatmır. Mən onlara heyran oluram. Hətta istəyirəm ki, bu videonun altına həmən analar da gəlib yazsınlar ki, necə belə yuxusuz qala bilirlər. Düzdür, indi mən də yuxusuz qalıram. Amma ki, axşam yuxumu vaxtında yatmayanda özümü çox narahat hiss edirəm. Hardasa gördüm ki, Həsən yatdı. Mən də saat 11, maksimum gec yatanda 12-də yatmış oluram. Səhər amma sübdəndən dururam. Yəni sübdən deyəndə ki, bir dəfəlik durmağım, oyanmağım 8-in yarısını filan çəkir. Əvvəllər bildiyiniz üzrə mən günorta yuxusuna yatardım. İndi günorta yuxumda yoxdur. Belə bir kofe gördüm, alıb sınadım, görüm necədir. Belə fıstıqlıdır dadı bunun. Ay ərzində ara bir aldığımızdan başqa bir dəfəlik ay ərzində bazarlıq eləyəndə Hüseyin orada cipsi idi, nə bilim
Kraks idi, belə şeylər çoxalırdı. İndi isə bazarlığı dəyişdirmişik. Hüseyn artıq o cipsini filan yemir, şükür Allaha. Ara bir olur ki, suxarik alıram və yaxud özüm eləyirəm, amma bədəni tələb etmir. Ondan uzaqlaşıb. Ona görə də mən bacardığım qədərilə belə bir şeylər alıram ki, uşaqdır. Yəni onu da nəfsi çəkə bilər, ürəyi maraqlı şeylər istəyə bilər. O birinci göstərdiyim ki, var idi ya, bundan əvvəlki onu almayın. Yəni mən onu qəşəng bildim, maraqlı görsənir dedim, amma ki, dadsız bir şey idi. Amma bu çörəklər ki var, xilebçilər, bunlar mən heç vaxtı yeməmişəm. Heç bir vaxtı yeməmişəm. Yəni düşünməmişəm ki, yeyə biləm. Amma çox xoşum gəlir indi. Çörək əvəzi yemək olur. Həm də Hüseynin də çox xoşu gəlir. Bir dənə bax, bazarlıq ərzində aldığım Hüseynə bu çubuqdur. Bundan başqa heç bir şey, belə zərərli bir şey almamışam. Bunu da almışam ki, səhərlər südlə filan yeməyəm. Bu bilirsiniz bizim üçün necə böyük bir addımdır. Yəni bunu özünün istəməməyi böyük bir addımdır bizim üçün. Yəni böyük bir dəyişiklikdir deyə bilərəm. Yəni bu uşaq marketə gedir və bunları istəmir. Ona görə də dediyim kimi belə alternativlər axtarıram ki, nəsə maraqlı bir şeylər olsun, gözü doysun da azından ki, o belə abur-cubur deyir də Hüseyn onları yemiş olduğuna yəni dair gözü doysun deyə. Ona görə belə bir şeylər almışam. Bu 4 dənə şokolatı götürmüşəm, hansını bəyənsə belə alım. Bu isə o dediyim kofedir. Bunun içərisində fıstıq var. Başqa da nəsə dediyi var. Yəni maraqlı bir kofedir, pis deyil. Qiymət də çox ucuz idi, münasib idi. Mən düşünürdüm ki, buna bir 15 manat verirəm. Sadəcə 5 manat idi qiyməti. Kalbasalar da aldıq almağına. Amma ki də əvvəlki kimi yemirik. Əvvəlki kimi olsaydı, bu evə gələn kimi bu kalbasalar bitməli idi. Bunu da Hüseyn üçün götürmüşəm. Mənim ən sevdiyim pendirlər Ankor pendirlərdə olmadığına görə ikinci yerdə Mila pendiri durur. Ankor olmadığına görə Mila aldım. Şor. Belə bir qaymaq var idi. Dedilər kənd qaymağıdır. Yoxlamamışam hələ necədir. Holland pendiri, saçaq pendir, toyuq filesi, 2 ədəd mərcanın toyuğunu aldım. Bu sozları da həyatımdan çıxardaram. Belə baxanda çətin deyil. Sadəcə bunlarla biz video çəkirik deyə mütləq lazımdır. Bu favoridir. Mənim üçün bu sarı xardal yazılan üstünə. Normalda mən xardal sevmirəm. Yeməyənlər olsa indi elə bilər ki, onun dadı xardal dadıdır. Yox. Yəni ki, xardal dadı deyil. Çox xüsusi bir dadı var onun. Ona görə onu ən sevdiklərim arasında həmən bu xardal yazılan var. Kofedə endirimdə idi. 9 manat neçə qəpik idi aldım, amma hiss edirəm ki, o mənim başım ağrıdır. Bunun üstündə isə yoldaşımla biraz ağızlaşdıq. Çünki mənə demiş ki, şokolad götürmə. Mən də çıxa-çıxda gördüm ki, ikisi birlikdə endirimdədir və götürdüm. İndi pulu ki ödəyirik, kassada deyir ki, bu şokoladı mən götürmüşəm, kim götürür? Deyirəm ki, mən götürmüşəm. Deyir ki, heç olmaya götürürdün. Yaxşı şokolad götürərdim. Ay, bu turpları özüm üçün götürmüşəm. Bunları yedim, bitirdim. Elə yaxşı xoşum gəlir ki, yeməyin yanında doyurucu olur. Turp həm də ki, kalorisi azdır. Yəni mənim üçün turp elə bir ki, çörək əvəzi filan bir şeydir də. Turp çox yaxşıdır. Əsas da o ağ uzunlar çox dadlı olur. Hər şeyin öz vaxtı olmağı o qədər gözəl bir şeydir. Həqiqətən də azadlıq yaxşı bir şeydir, amma çox azad olanda insan heç bir şeyin qədrini bilmir. Bunu da bilirdik əslində, amma bir daha elə bir fərqində oldum. Qalım ki, yəni müddətsiz dərəcədə uşağa əyləncə verirsən, planşet verirsən. O planşet də artıq bir müddət sonra dəyərini itirməyə başlayır. Buna o qədər fikir verdim bu dəfə. Yəni ki, bir şeyi anladım ki, bir şey nə qədər ki çox verilir, o dəyərini itirir. Dəyərini itirdikcə də avtomatikləşir. Məsələn, planşetə çox veririk, tutalım çox verəndə uşaq üçün planşet əslində dəyərini itirir. Amma o qədər alışır ki, bu onda alışqanlıq halına gətirir və avtomatikləşir. Belə bir şeylər çox olduqda yemək, sərhədsiz dərəcədə yemək yeyilərsə əgər, bir müddət sonra yemək də öz dəyərini itirir və adiləşir. Bu alışqanlıq halına gəlir. İndi vaxt qoyulub deyə planşetə də fikir verirəm elədir. Planşetə də vaxt qoyulanda planşetin də bir dəyəri olur, əyləncənin də bir dəyəri olur və yaxud məsələn meyvənin və yaxud yeməyin öz vaxtı varsa, yeməyin də bir hörməti, bir dəyəri olur. Həqiqətən elədir. Baxırsan ki, uşaq o 2 saat müddət nə qədər müddətdir ki, amma o 2 saat müddət uşaq elə bir dərəcədə gözləyir ki, ana 2 saatim tamam oldu. Görürsən, bir yeməyin də bir hörməti, dəyəri oldu. Yoxsa ki, get gəl avtomatikləşsin, fərqində olmursan. Mən inanırsınız bunu bir pəhriz saxlamaq nədir ki? Bir pəhriz də yeməyin pəhrizidir. Mən ondan sonra bunun daha yaxşı fərqində olmuşam. Çünki bəzi şeylər limitli olanda, bəlkə də çox şeylər həyatımızda limitli olanda daha dəyərli olur. Əvvəllər nə verirdimsə sən yeyirdi. Meyvədə çox az yeyilirdi. Bizim evdə ən lazım olan şey az yeyilirdi. Limitsiz şəkildə uşaq yeyirdi və doymurdu və yenə istəyirdi. Bir müddət sonra o doza ona bəs etmirdi. Daha artığı ilə xoşbəxt olurdu. Yəni 1-2 paketlə artıq xoşbəxt olmursan. Hər bir şey belədir. Daha artığını istəyirsən. İndi bu dəqiqə 2 saatda nədir ki, 2 saat
sonra Hüseyn meyvə yeyəcəksən. 2 saat ərzində heç nə yeməyəcəksən. O 2 saatın bir dəyəri var. O meyvəni bir nə bilim dişləyə, bir çeynəyə, həzm eləyə. Baxırsan ki, o meyvə nədir? Onu hiss edərək, bu adam fərqində olaraq ki, mən meyvə yedim, amma mənim bu qədər meyvəm var. Bundan artığı yoxumdur. Bundan doymalıyam. 2 saat sonra yemək yeyə bilərəm, ancaq ləzzət alır. Özüm də ləzzət alıram. İnanırsınız, bunu deyə düşünürəm, indi öz-özümə düşünürəm. Pul da belədir ya. Bəzən məsəl üçün mən heç vaxt istəməmişəm ki, hədsiz dərəcədə mənim imkanım olsun, pulum olsun. Çünki insanın xəyallarının olmağı o qədər gözəl bir şeydir. Siz görmüsünüz, çox pulu olan böyük insanların övladları depressiyaya düşürlər çox vaxtı və intihara meylli olurlar. Çünki xəyal qalmır. Elə buradan baxanda əslində biz bilə bilərik ki, biz bunun üçün doğulmamışıq. Biz yəni ki, pul xərcləmək üçün, biz yemək yemək üçün, bunlar üçün doğulmamışıq. Həqiqətən buradan belə baxanda bunu başa düşmək olur. Çünki əgər onlar üçün doğulmuş olsaydı, onlar limitsiz sayda olanda biz yenə də xoşbəxt olardıq. Hər bir şey ki, biz arzumuza çatdıq, çox oldu bizdə və bir müddət sonra biz onu istəmirik. Ondan bezirik və depressiyaya düşməyə başlayırıq ki, çox oldu. Yenə də baxırsan, öz-özünü fikirləşirsən, hə bunu arzulayırdım, buna çatdım, mən yenə də xoşbəxt deyiləm. Onu da başa düşürsən ki, həqiqətən biz ibadət eləmək üçün dünyaya gəlmişik. Bunu nə bilim dinə çevirib, dinə yozmaq o cür nə deyil. Bəzi insanlar var ki, din adı eşidəndə heç o barədə eşitmək istəmirlər. Onlara bu düşüncə cahil düşüncə kimi gəlir, elə deyil. Onu əldə eləyəndən sonra görürsən hər bir şey ki, sən artıq ləzzət almamağa başlayırsan. Amma mənə bir adam göstərin ki, o desin ki, çox ibadət elədim, mən artıq ləzzət almıram. Mən elə bir adam görməmişəm. Mənim məsələn anam səhərdən axşama qədər az qala namaz qıla. Mənim namazım 10 dəqiqə çəkir, onun namazı saat yarım çəkir bir namazı. Hətta hər dəfə doluyuruq, bilirik ya, düz eləyir, amma doluyuruq. Zahil ağlımızdan doluyuruq ki, illik namazı qılırsan sən. Gör bu adam nə qədər ləzzət alır namazdan. Hansı bir səviyyəyə çatıb ki, yəni ləzzət alır. Nə qədər qılsa ləzzət alır. Yaxud Peyğəmbərimiz deyir ki, dizləri ağrıyana qədər, dizlərində iz qalana qədər namaz qılardı, ayaqları şişənə qədər namaz qılardı. Heç bir dəfə məsələn Peyğəmbərimiz deyibmi ki, mən ibadət eləməkdən ləzzət almıram. Çox idi da bundan da ləzzət almamaq olardı. Demək olardı ki, daha bəsdir, çox qıldım. Bu nəsə bir elmi araşdırma deyil, öz izləmələrimin nəticəsində mən bu qərara gəlmişəm ki, həqiqətən limitsizlik xoşbəxtlik deyil, limitsizlik insana bədbəxtlik gətirir. Əsas insan nə üçün yaranılıbsa, onu edəndə xoşbəxt olur. Yəni sənin yaradılış səbəbin əgər ibadətdirsə, sən ibadət edərkən ruhun dincəlir. Sən nə qədər şeylər alsan, desən ki, bunu alsam xoşbəxt olacam, alış-veriş eləsəm xoşbəxt olacam, bunu yesəm daha çox xoşbəxt olacam, bir müddət sonra sən ondan bezirsən və o sənə daha da betər depressiya gətirir, çöküntü gətirir. Amma ki, əgər nə üçün doğulmusansa, onu edəndə o sənə çox gəlmir və ruhun dincəlir. Məsəl üçün bir ana görmüsünüzmü, durur yuxudan, indi mən yeni ana olmuşam deyə özümdən misal gətirirəm və yaxud öz anamızdan götürün. Deyir ki, mən sizi çox sevdim, bu gün mən sizi daha sevməyəcəm. Övladlarımı sevməkdən bezdim. Elə bir şey yoxdur. Çünki ananın yaradılış səbəblərindən biri uşaq dünyaya gətirməkdir, ona baxmaqdır, onu qorumaqdır, ona şəfqət göstərməkdir. Heç bir ana görəməzsiniz ki, indi istisnalar var, bir övladını sevməkdən yorulsun. Hətta bu barədə bir dəfə xəyalxanəmdə də qulaq asmışdım. O da çox gözəl idi. Deyir ki, yəni nə üçün doğulmusansa, sənin o vəzifəni icra etməyin sənin ibadətindir. Tutalım ki, şirin kükrəməyi, pişiyin miyoldamağı, axı onun vəzifəsi odur. Onu edəndə öz vəzifəsini icra edəndə onun ibadət sayılır. İnsanın da vəzifəsi namaz qılmaqdırsa, oruç tutmaqdırsa, o zaman o ondan bezə bilmir. Çünki vəzifəsini icra elədiyi üçün, yəni hansısa bir şiri görmüsünüz, deyir ki, bu gün mən kükrəməyəcəm. Yəni elə bir şey yoxdur. İnsan öz vəzifəsini icra eləyəndə yorulmur. Digər şeylər isə limitli şəkildə olanda adam depressiyaya düşmür. Fikir verin, hansı biri artıq oldu, adam bir müddət sonra ondan bezir və daha artığını istəyir və depressiyaya düşür. Ona görə hər bir şey limitli olmalıdır, qadağalar olmalıdır düşünürəm elə övladlarımıza qarşı da. Bəlkə də fikirləşirəm ki, biz əvvəlki dövrlərdə, uşaqlıqda buna görə belə xoşbəxt idik. Çünki onda hər şey limitli sayda idi və qadağalar var idi. Yəni biz həddindən artıq bir şey edə bilmirdik.